Uzun illər ərzində biz icra hakimiyyətlərinin fəaliyyətini izləmişik. Kifayət qədər böyük narazılıqlar var. Bugün icra hakimiyyəti modelinin özünü doğrultmadığı deyilir. Və nümayəndəlik isə artıq yeni bir modeldir. Bu həm də yeni bir öhdəlik deməkdir, yeni səlahiyyətlər deməkdir. Belə olan halda bu necə icra edilməlidir? Yəni siz dediniz ki, yeni model olmalıdır və mahiyyəti də dəyişməlidir. Təkcə adı dəyişməməlidir. Mahiyyət bəs hansı formada təmin olunmalıdır, düzəldilməlidir ki, istədiyimiz effekti ala bilək idarə etmədə. İstər Sovet dönəmdə, istər bu müstəqilliyin ilk illərində yerli icra hakimiyyət orqanlarının ayrılmaz səlahiyyətləri vardı. Bu nə idi? Maliyyə, təhsil, sosial təminat, vətəndaşlıq vəziyyəti aktlarının qeydiyyatı, ictimai əsasın təmin olunması və torpaq üzərində sərəncam verilməsi. Bu funksiyalardan indi baxaq görək hansı yerli icra hakimiyyəti orqanlarında qalır. Misal götürək, əsasnamədə göstərilir ki, icra hakimiyyəti orqanının səlahiyyətləri və vəzifələri sırasında göstərilir ki, büdcə, maliyyə və vergi məsələlərinə sahəsində səlahiyyətləri həyata keçirilir. Yaxud təhsil və mədəniyyət sahəsində səlahiyyətləri həyata keçirilir. Başlayaq, təhsil indi regionallaşıb. Artıq təhsil yerli icra hakimiyyətinə tabiçiliyində yoxdur, amma əsasnamədə qalır. Mədəniyyət, regional idarələrdir. Əsasnamədə göstərilib ki, yəni regional idarələr olduqları yerdə yerli icra hakimiyyəti orqanlarına tabi deyil. Onlar regional idarələrdir. Məsələn deyirəm də, götürək sosial təminat məsələləri. Sosial təminat məsələləri, məsələn, indi publik hüquqi şəxs yaradılıb, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nəzdində və yaxud məşğulluq məsələləri yenə publik hüquqi şəxs yaradılıb və regional idarələrdən ibarətdir. Belə götürək, büdcəni yerli icra hakimiyyəti orqanları formalaşdırır, o mərkəzləşmiş şəkildə formalaşır və yerli icra hakimiyyəti orqanlarına, deyək ki, o vəsait müəyyən olunur və o vəsaiti də təyinatı üzrə onlar xərcləməlidir. Onun üzərində yalnız o təyinat üzrə sərəncam vermək hüququ var onlarda, başqa bir səlahiyyət yoxdur. Vergi toplaması da yenə həmçinin. Polisdir, ümumiyyətlə, hüquq mühafizə orqanlarıdır. Elə əsasnamənin özündə də yazılıb ki, onlar yerli icra hakimiyyəti orqanlarının struktur tərkibinə daxil deyil. Belə götürəndə yerli icra hakimiyyəti orqanlarında formal səlahiyyətlər qalır. Yəni, indiki halda, məsələn deyək də, məsələn, orada yazıla bilər, çox şey yazıla bilər, aqrar bölmənin inkişafı sahəsində nə işlər görür və yaxud göstərilə bilər, ərazinin sosial-iqtisadi inkişafı ilə bağlı filan işləri görür və bunlar var, bölmələr var. Amma bunların arxasında real səlahiyyət, yəni səlahiyyət durmuyor. Yəni, kağız üzərində səlahiyyətləri var, amma əslində realda heç bir səlahiyyət yoxdur. Yerli icra hakimiyyətinin üzərinə hamımız gedirik. Məsələn, deyirik ki, bu yerlərdə və haqlı olaraq, çünki yerli icra hakimiyyəti orqanları bir çox hallarda özlərinin səlahiyyətinə aid olmayan məsələlərə müdaxilə edirlər. Məsələn, sahibkarlıq subyektlərinin fəaliyyətini süni maniyə yaradırlar, deyək ki, digər məsələlərə müdaxilə edirlər və bu yerlərdə narazılığa gəlir. Və eyni zamanda vətəndaşların o verdiyi müraciətlərə, şikayətlərə həll edə bilmirlər. Həll edilməməyin iki səbəbi var. Biri subyektiv səbəbdir, yəni öz vəzifələrini düzgün icra edir. İkincisi isə obyektiv səbəbdir, yəni ondan asılı olmayan məsələdir. Tutaq ki, məsələn, şəhid ailəsinin mənzil məsələsidir. Digər, məsələn, təminatlı, imtiyazlı kateqoriyaların, hüquqların həyata keçirilməsində problem varsa, yerli icra hakimiyyəti orqanlarının bu işlərə faktiki müdaxilə imkanları yoxdur. Onlarda belə bir vəsait yoxdur ki, nəsə bir ev tiksin, vəsait tiksin, nəsə yaratsın və yaxud vəsait ayırsın və s. Ona görə də mən hesab edirəm ki, bəli, yerli icra hakimiyyəti, eyni zamanda digər bir ciddiyyətli problem var. Bələdiyyələrlə icra hakimiyyəti orqanları arasında səlahiyyət bölgüsünün düzgün müəyyən olunmaması. Ümumiyyətlə, bələdiyyələrin bugün səlahiyyətlərinin çox az olduğu deyilir. Məsələ ondadır ki, bələdiyyələrin o az olan səlahiyyətlərini də bugün yerli icra hakimiyyəti orqanları qanunsuz olaraq bir çox hallarda mənimsəyib və bələdiyyələri çeviriblər özlərinin bir şöbəsinə və bu da ümumiyyətlə, yerli özünü idarə etmənin prinsiplərinə zidd olan məsələdir. Ona görə də məsələn deyək ki, bu məsələlərə kompleks yanaşmaq lazımdır. Sayın müəllim, siz kifayət qədər problemləri sadaladınız. 14 iqtisadi rayon var ölkəmizdə. Deyək ki, nümayəndəliklər təyin olundu, konstitusiyada dəyişikliklər olundu. Sizcə, nə dəyişəcək və yaxud da ki, yeni idarə etmə mexanizmi nədən ibarət olmalıdır? Son illər müşahidə edir, icra başçıları vəzifələrdən azad olunurlar, həbs olunurlar, amma dəyişən elə bir şey yoxdur. Yoxdur. Əvvəla, mən bu bir var, belə bir diskusiyalarda gedir bizim cəmiyyətdə, bir bu yerli icra hakimiyyəti orqanlarının adının, funksiyalarının dəyişdirilməsi, bir də ölkənin inzibati ərazi quruluşunun dəyişdirilməsi.
Mən bu ikincinin qətiyyətlə əleyhinəyəm və bunun əleyhinə xeyli də argumentlər səsləndirə bilərəm. 14 iqtisadi zonadan. Yox, iqtisadi rayonlaşma bu Sovet dönəmində də olub. Bu iqtisadi rayonlaşma inzibati ərazi vahidi anlamına gətirmir. Yəni bu deyək ki, bu başqa bir məsələdir. Azərbaycan ərazi quruluşu və inzibati ərazi haqqında bizim qanunvericiliyə görə Azərbaycanda inzibati ərazi vahidləri hansılardır? Rayon, şəhər, şəhər rayonları, qəsəbə və kənd. Məsələn, mən qətiyyətlə bunların dəyişdirilməsinin əleyhinəyə. Vaxtı ilə, 90-cı illərin əvvəlində buna xeyli cəhdlər də var idi. Məsələn, mən niyə bunu bilirəm? Çünki bir qısa müddətdə ərazi, inzibati ərazi quruluşu üzrə dövlət komissiyasına rəhbəri eləmişəm. Bilirəm, o vaxt xeyli təkliflər vardı ki, orada bir separatizm elementləri də vardı. Hansısa bölgələri milli etnik zəmində bölmək tendensiyaları da vardı. Ona görə də biz kiçik bir ölkəyik, 86 min kvadrat kilometr sahəmiz var. Mən belə daha rayon bölgüsünü, vilayət bölgüsünə və yaxud da digər bölgəyə keçirməsinin tərəfdarı deyiləm. Amma deyək ki, prezidentin səlahiyyəti var ki, tutaq ki, yerlərdə rayon şəhər icra hakimiyyətlərindən yanaşı, onları birləşdirən hansısa bir regional qurumlar, idarə etmə qurumları da yarada bilər. Bu artıq konstitusiya dəyişikliyinə və inzibati ərazi quruluşunun dəyişməsinə ehtiyac yoxdur. Mən hesab edirəm ki, yerli icra hakimiyyəti orqanlarının adı ilə yanaşı, onların funksiya və səlahiyyətləri də dəqiqləşdirilməlidir. Əsasnamə yenidən işlənməlidir və onlar konkret səlahiyyətlər verilməlidir. Seçkili olmalıdır mı? Yox, mən onun tərəfdarı deyiləm. Çünki təyinatlı olmalıdır və mən hesab edirəm ki, mərkəzləşdirilmiş idarə etmə sistemi saxlanmalıdır. Və bu, prezidentin yerdəki nümayəndəsi olmalıdır, adının nə olmasına. Amma o nümayəndənin xeyli səlahiyyətləri olmalıdır.